Qırğızistan-Tacikistan sərhədində gərginlik yenidən artıb və sərhəddə atışma başdı. Buna görə də tərəflər yenidən razılığa gəliblər. 2024 helikopteri ilə Tacikistan tərəfi Batken vilayətinin e, Tört Qoço və Çır Dobu bölgələrini havadan atəşə tutub. Diqqət yetirin, əvvəl e, pulmiyotlarla, minmiyotlarla və atıcı silahlarla atəş olurdusa İndi Tacikistan tərəfi Mi-24 helikopterləri ilə Qırğızstan tərəfə atəş açdığı bildirilir. Atışma zamanı Qırğızstan Respublikasının mülki şəxsləri və hərbi qulluqçularının yaralandığı haqqında xəbərlər də var. Hazırda Batken bölgəsinin 3 kəndində fövqəladə rejim tətbiq edilib. Son məlumata görə Qırğızstan tərəfdən gələn qarşıdurma nəticəsində Ə 134 nəfər yaralanıb, 12 yaşında bir qız da daxil olmaqla 13 nəfər öldürülüb. Ə biraz öncə isə birinci dəqiqə bax ölüm sayısının 20-yə çatdığı xəbər verilir. Şahidlərin verdiyi məlumatlara görə Leylək rayonunun Canıjer kəndində yerli sakinlər atəşa tutulub. Ötən gün toqquşmanın dayandırılmasına dair tərəflər arasında protokol imzalanmasa da insident yenə də davam etməkdədir. Qırğızistanın milli təhlükəsizlik komitəsinin rəhbəri, dövlət sərhədlərinin delimitasiyası və demarkasiyasının rəhbərləri Kamçibek Taşiyev müalicə üçün Almaniyaya yola düşsə də sərhəddə vəziyyətin gərginliyi səbəbindən geri dönməyə məcbur olub. Qeyd edək ki, bölgədə qarşıdurmalar müntəzəm baş verir. Buna səbəb Qırğızistan-Tacikistan sərhəddində delimitasiya olunmamış ərazilər mövcud olmasıdır. Tərəflər buna görə bir-birini ittiham edir. Aprelin 29-da Qırğızistan-Tacikistan sərhəddində yaranan qarşıdurmada 20 nəfər həlak olub, 150 nəfər yaralanıb. Qırğızistan atışmada xüsusi təyinatlı 3 sərhədçinin də həlak olduğunu açıqlayıb.